Salam dəyərli izləyicilər. Bugün sizlər üçün sertifikasiya suallarının izahını verəcəm. Sualda deyilir ki, birinci sual. İtaliyanın 20-ci əsrin 30-cu illəri Afrika ilə bağlı xarici siyasətinə aiddir. Baxaq variantlara. Efiopiyada işğalçılıq siyasətinin aparılması, Sudent vilayətinin Almaniya tərəfindən işğalına mane olması, İspaniyada faşistlərə hərbi yardım göstərilməsi, Avstriyanın ərazi bütövlüyünə təminat verilməsi və Əlcəzairdə soyqırımın törədilməsi. Biz bu testə baxanda, yəni burada hadisələrin bir çoxu izah eləyəcəm 30-cu illərdir. Məsələn, Avstriyanın ərazi bütövlüyünə təminat altına alınması. Bu Streza konfransıdır. 1935-dədir. Amma biz bunu götürə bilmərik. Düzdür, xarici siyasət, amma bizə Afrika ilə bağlı lazım. Bu getdi. Sonra C-ni çıxırıq. C-də deyir ki, İspaniyada faşistlərə yardım. Bəli, bu da 30-cu illərdə xarici siyasətdə, amma Afrika ilə bağlı deyil. Sonra Sudent vilayəti. Sudent vilayəti düzdür, Almaniya tərəfindən 30-cu illərdə tutulur, amma bizə bu lazım deyil. Sonra Əlcəzair xalqına qarşı soyqırım, bu fransızlara aiddir. Bu çıxdıq. Sualın cavabı A variantıdır. Efiopiyada işğalçılıq siyasətinin aparılması, bu 35-36-cı illərdədir. Məhz o işğalçılıq siyasətinə görə də İngiltərə, Fransa kimi dövlətlərin narazılığına səbəb olur. Ona görə də İtaliya, İngiltərə, Fransadan uzaqlaşır, Almaniya ilə yaxınlaşdı. Sualın cavabı A variantı. Bunu tapdıq. Yəni çətin sual deyil. Sonra keçək nəyə? İkinci suala. İkinci sualın başı harada, ayağı haradır? Yaxşı, ikinci suala baxaq. İkinci sual Türkiyə ilə bağlı bir sualdır. Sualda nə deyilir? Sualın variantları aşağıdadır. Sonra yuxarı eləyərəm. Deyir ki, Venn diaqramına əsasən Türkiyə Respublikasına aid uyğunluğu tapın. Baxaq. Yuxarı eləyirəm, biraz diqqətlə baxın. Yaponiyaya müharibə elan etməsi, sonra Mustafa Kemal tərəfindən idarə olması. Aha, biz burada bu testi yaza bilməyəndə diqqətlə variantlara baxsa yaza bilər. Deməli, Mustafa Kemal deyirsə, bu həm 20-ci, həm də 30-cu illərə aiddir. 3-ə B yazdıq. İndi görək varmı? Bəli, 3-ə B var. Y variantı çıxdı. A, B, C, D. D variantı çıxdı. Sonra ərzaq sapalağının tətbiq olunması. Ərzaq sapalağı Türkiyədə olmayıb. Ona görə Y-ni çıxırıq. Avtomatik variantlar getdi. Y variantı getdi. Bizə hələ ki 1, 2, 3 variant qaldı. Baxaq. Sonra yeni konvensiyaya əsasən boğazlarda böyük üstünlük qazandı. Bu Montreux'dur. 36-cı ildədir. Deməli 2-yə olacaq C. Baxaq variantlara. 2-də C var. Sonra 2-yə C tapdı. Sonra qadınların kişilərlə bərabər hüquq əldə etməsi bu konstitusiyaya əsasəndir. 1-ə D. Deməli 1-ə D-ni də tapdıq. A variantı burada getdi. 2 variantımız qaldı. Sonra nə qaldı bizdə? Yaponiyaya müharibə elan edilməsi. Sonra da qaldı D variantına baxaq. D-ni tapdıq daha doğrusu. A-ya baxaq. A-da deyir ki, Yaponiyaya müharibə elan edilməsi. Yaponiya müharibə elan eləməyib. A variantı da çıxdı. Deməli, sualımızın cavabı oldu D variantı. Deməli, bir də incələyək bu sualı. 1-ə oldu D. Yəni 20-ci illərdə qadınların kişilərlə bərabər hüquq alması. 1-ə D. Sonra B variantı ortaqdır. Mustafa Kemal'ın hakimiyyətdə olması. C variantına nə deyir? Bu da C-dəki Montreux konfransıdır. 36-cı ildə. Sualın cavabı oldu C variantı. Sonra keçək 3-cü sual. 3-cü sual 2-ci Dünya müharibəsi ilə bağlı bir sualdır. Sualda deyilir ki, 2-ci Dünya müharibəsi dövrü Almaniya və Yaponiyaya aid olanları tapın. Baxaq. Çexoslovakiyanın tamamilə tabe edilməsi. Bizə sırf 2-ci Dünya müharibəsi dövrü lazımdır. Bu əvvəldir. Üçlük paktının imzalanması bu olar. Bəli. Millətlər Cəmiyyətindən çıxması bu müharibədən əvvəldir. 33-cü ildədir. Sonra biz Yaponiyaya aid olanları tapırıq. Havay adalarında olan ABŞ hərbi bazasına zərbə endirməsi, bəli, bu düzdür. Sonra bütün Avstraliyanı işğal etməsi, Yaponiya işğal etməyib. Yunanistanın işğalında iştirak etməsi, xeyr, bu da aid deyil. Sualımızın cavabı oldu 1-ə B, 2-yə A-dır. Düzdür, 2-ci Dünya müharibəsi dövründə Yunanistan'da işğal olunur, amma Almaniya və İtaliya Birləşmiş Qüvvələri tərəfindən. Bu cavabı tapdıq. Sonra keçirik digər testə. Test Azərbaycan SSR-də İmam Mustafayevin hakimiyyət dövrünə aid olandır tapın. İmam Mustafayevin hakimiyyətə gəlməsi, rəhbərlik etməsi nə vaxta qədər onu bilək? 1954-dən ta ki 1959-a qədərdir. İcbari 10 illik 60-cı illərdir, olmaz. Sonra Milli Azərbaycan qərargahı 62-dir, olmaz.
Sonra Bahar bayramı Şıxəli Qurbanov 60-cı illərdə olmaz. Sonra Konstitusiyanın Azərbaycan dilində bəli. Sualın cavabı budur. Azərbaycan Elmlər Akademiyası da 40-cı illərdədir. Bu olmaz. Sualın cavabını tapdıq. Keçirik digər testə. 5-ci suala. Burada cavab oldu D variantı. Keçək 5-ci suala. 5-ci sualda deyilir ki, 20-ci əsrin 40-cı illərin sonu və 50-ci illərinə aid olan hadisələr tapılır. Məsələn, İngiltərə, Almaniya, Fransa, SSR. İndi baxaq. Deyir ki, Avropa İqtisadi Birliyinin təşkilində iştirak etməsi. Ümumiyyətlə, Avropa İqtisadi Birliyi onu qeyd edeyim ki, 1957-də yaranır və onun yaranmağında iştirak edən dövlətlər, məsələn, AFR-dir, Fransa deyə bilərik. İngiltərə ona ilk vaxtlar qoşulmur, sonra düzdür, qoşulacaq 1973-də, amma sonradan da çıxacaq Brext sazişinə əsasən. Deməli, biri olan variantları çıxdı. Sonra 2-yə baxaq. 2-yə baxaq. 2-də deyir ki, Almaniya Federativ Respublikası ərazisində işğal rejiminin ləğv olunması. Bəli, bu düzdür. Bu götürürük. İndi Fransaya baxaq. Fransada deyir ki, Fransa müvəqqəti rejim tərəfindən idarə olunmağa başlaması. Fransada bilirik ki, 40-44-cü illər Fransa işğal dövrüdür. 44-də də artıq 44-dən 46-ya qədər də ölkədə müvəqqəti rejimdir. Burada amma deyir 50-ci illər. Bu səhvdir. 3-ü çıxdıq. Sualın cavabı çıxdı 2-4. Və SSR deyir iqtisadiyyatda 5 illik plan həyata keçirilməsi. Rusiyada biz, daha doğrusu SSR-də 5 illik planlar keçirənə demişdik ki, 1928-də həyata keçirildi. 28, 29, 30, 31, 32. Aha. 28, 29, 30, 31, 32. Aha, 32-yə qədərdir. Sonra 33-də keçirildi. İkinci 5 illik plan 33, 34, 35, 36, 37-yə qədərdir. Sonra da 2-ci Dünya müharibəsindən sonra da, yəni 46-da keçirilir. 46, 47, 48, 49, 50-yə qədər. Deməli, 4 də sualımızın düz cavabıdır. Oldu burada 2 və 4. Keçək digər testə. Testə baxaq, bu test. 6. 6-da nə deyilir? Baxaq. 6 deyilir ki, 20-ci əsrin 50-ci illərində ərazisində işğal rejimi ləğv olundu. Bloklara qoşulmama hərəkatının yaradıcılarından olmuşdu. Sonra 20-ci əsrin 60-cı illərində Respublika İdarə Üsulu ləğv olundu və 20-ci əsrin 40-cı illərində vətəndaş müharibəsi baş verdi. İndi baxaq variantları. Aha, indi bizdən yəqin ki, doğrunu istəyir. Sualın şərtini görə bilmirəm. 6. Yaxşı, baxaq. Biz burada birinci ərazilərə baxaq. Məsələn, 3. Ərazidə deyir, işğal rejimi 50-ci illər ləğv olundu. Bu Yaponiyadır. Bu düzdür. Bəli. Çünki bilirik ki, 45-dən 52-yə qədər Yaponiya ərazisində Amerikanın burada işğal rejimi var idi. Bu 3, yəni A variantı düzdür. A-nı tapdıq. Sonra B-yə baxaq. Bloklara qoşulmama hərəkatının yaradıcılarından olması 1 və 2 yazıb. 2 haradır? 2 Çindir. Bu səhvdir. 1 haradır? Hindistan. Bəli, Hindistandır, Misirdir, Yugoslaviyadır bunlar. Bloklara qoşulmama hərəkatının yaradıcılarından olub. B variantı deməli səhvdir. Oy, bir dəqiqə səhv yazdım. Bir dəqiqə B-ni çıxın variantdan. Hə, B variantı səhvdir. Bir dəqiqə bu. Başlayaq. Deməli, B səhvdir. B-ni çıxırdıq variantlardan. Sonra C-də deyir ki, 20-ci əsrin 60-cı illərində Respublika İdarə Üsulunun ləğv olunması 1 və 4 yazıb. 1 haradır? Hindistan və 4. Hindistanda Respublika quruluşu ləğv olunubmu? Xeyr. Belə bir şey yoxdur. C-ni də hələ ki səhv kimi götürdük. Sonra 20-ci əsrin 40-cı illərində vətəndaş müharibəsi başladı. Yazıb 2-də. 2-də Çində. Bəli, bu düzdür. Kommunistlər və millətçilər arasındadır. Deməli, A və D. Sualımızın cavabı oldu. A və D, yəni C variantı. Bunu tapdıq. İndi keçək digər testdə 7-ci suala baxaq. 7-də deyir ki, Yunan Əhəməni müharibəsində yoxsul vətəndaşların orduda fəal iştirakı onların ictimai mövqeyinə müsbət təsir göstərdi və eramızdan əvvəl 5-ci əsrin ikinci yarısında, bildik ki, 5-ci əsrin ikinci yarısı. 5-ci əsrin ikinci yarısında islahatlar nəticəsində yoxsul vətəndaşlara bir sıra hüquqlar verildi. İndi baxaq görə burada nədən bəhs olunur? Bu variantların hardadır? Hə, deməli buradan baxaq da. Bir dəqiqə, əvvəlinə biraz yenə baxaq mətnin. Hə, aydındır. Deməli, indi variantları oxuyaq.
Bir də deyir ki, bütün Afina vətəndaşları idarə etmədə iştirak edilir, genişləndi daha doğrusu. Bəli, bu Periklın strategiyi dövrüdür. Hər bir vətəndaş dövlət idarəçiliyində istənilən vəzifə tuta bilərdi. Sonra qanunların müzakirəsi və qəbul etmək səlahiyyəti senata verildi. Biz senatı keçdik ki, Romadadır. Deməli 3 variantlardan çıxdıq, 3 getdi. Sonra Afinalıların gələcəkdə borca görə qul edilməsi qadağan oldu. Bu Solon islahatı 6-cı əsrdir. Deməli 4-ü də variantlardan çıxdıq. 2 variant qaldı. 2 variant qaldı. İkinciyə baxaq. İkincidə nə deyilir? İkincidə deyilir ki, hər bir vətəndaş dövlət idarəçiliyində bəli istənilən hüquq qazana bilərdi. Sualın cavabı oldu A, B, C, D. D variantı. İndi keçək digər testə. Digər test Azərbaycan Respublikası 21-ci əsr və 20-ci illərinə aid olan bir hadisədir. Bunu bir tapın. Diqqətli olaq. Qoşulmama hərəkatının tam hüquqlu üzvü olması. Azərbaycan bəli qoşulmama hərəkatına üzv olur. Bu 2011-dədir. Bizə biraz yuxarı eləyim. Bizə 20-ci illər lazımdır. Bu neçənci test idi? Bir dəqiqə. 8-ci test. Deməli, biz 1-i götürə bilmərik. Variantlarımızda 1 çıxdı. 2 variant arasında qaldıq. Sonra bir də deyir ki, burada Türkiyə ilə müttəfiqlik münasibətləri haqqında Şuşa bəyannaməsinin imzalanması. Şuşa bəyannaməsi sualımızın cavabı ola bilər. Niyə? Çünki 2021-ci ildə dəqiq ayında günlə desək 15 iyunda Şuşa bəyannaməsi qəbul olunur. Bəli, bu düzdür. Sonra Bakı-Tbilisi-Qars dəmir yolunun istifadəyə verilməsi 2017-dir. Bu olmaz. 20-ci illər lazımdır. Sonra variantda deyilir ki, Şərqi Zəngəzur iqtisadi rayonu. Bu da 2021-dədir. Daha dəqiq gününü də desək, L-da iyulun 7-sindədir. Bunu da götürə bilərik. Sonra Qarabağ bəyannaməsinin imzalanması, bu da 2024-dədir. Bəli, sualımızın cavabı 2, 4, 5-dir. Bunu tapdıq. Keçək digər testdə. Bu neçənci sualdır? 9 gəlir. 9-un, deməli 9 sağ, sol, eyni testdir. Baxaq. 9-un testdə. 9-da nə deyir? Deyir ki, xəritədə verilən dövlətlərin 20-ci əsrin 40-70-ci illərinə aid olanı tapın. Baxaq görək, haradır bu oralar, ərazilər. 3 İtaliyadır. İtaliya. 2 Yugoslaviya. 4 Yunanistan. Başqa hara var? Bir də ki Misirdir. İndi baxaq görək nə deyir burada. Deyir, bloklara qoşulmama hərəkatının yaradıcılarından olması. Biz bilirik ki, Misirdir. Sonra Yugoslaviyadır. Hindistandır, bəli. 1 və 2 yazıb, 1 Misirdir, bəli. Bu ola bilər, bu ola bilər variantda. İndi baxaq, axıra qədər gedək. İsrail dövlətinin yaradılmasına etiraz olaraq müharibə elan eləmişdi. 1 Misir, bu düz ola bilər, amma 3-ə baxaq. İtaliya, bu səhvdir, B variantın çıxdı. Ərəb dövlətləri Misrə düzdür, İsrailə qarşı müharibə elan ediblər, amma orada var Misirdir, İraqdır, İordaniyadır, Suriyadır, Səudi Ərəbistandır və bunlardır. Deməli, B variantımızdan çıxdı. B getdi. Sonra faşist diktaturasının süqut etməsi. Görə 3 haradır? 3 İtaliya. Bu ola bilər. 40-cı illərdə bəli. Mussolini devrilir də. Bu düzdür. Hələ ki bu var. Sonra Praqa böhranı, Praqa baharı adlanan, daha doğrusu demokratikləşmə tədbirlərinə SSR-nin müdaxilə etməsi. Bura 2 yazıb. 2 haradır? Yugoslaviya yox. Bu getdi. Sonra bir də Y-də deyir ki, Alman, İtalyan qoşun tərəfindən işğal olundu. 2 və 4 Yugoslaviya və Yunanistan. Bəli, bu düzdür və bu da testdə bu sual MİQ imtahana düşmüşdür ki, bu da ingilislərin Balkanlarda nüfuzuna zərbə vurdu. Sualın cavabı A, C, Y. Sonra keçək digər testdə, 10-cu testdə baxaq. 10-cu test Cənubi Azərbaycanla bağlı bir testdir. 10-cu testdə deyilir ki, çox böyüdə bilmədim, elə bu qədər. 10-cu testdə deyilir ki, 1917-20-ci illər Cənubi Azərbaycanda baş vermiş Milli Demokratik Hərəkata aiddir. Burada cavabımız nə olacaq? Yazıb ki, A variantı Çar Rusiyası müdaxiləsi ilə yatırıldı. İlk dəfə konstitusiya qəbul olundu. Sonra Təbrizdə Pulsuz Qız Məktəbi. Buradan bildik ki, Pulsuz Qız Məktəbi 17-20-ci illər Xiyabani hərəkatındadır. Bu, yəni variantımız düzdür. Sonra Azərbaycan qəzeti, bu pişəvəridədir. Azərbaycan dili haqqında qanun, o da pişəvəridədir.
Sonra ilk dəfə konstitusiyanın qəbul olması bu məşrutə hərəkatındadır. Yəni bu olmaz. Sonra keçək 11-ə. 11 də asan testdir. 11-də deyilir ki, eramızdan əvvəl 66-cı ildə Kür çayı sahilində döyüşün nəticəsi. Bilirik ki, bu döyüş Albaniya və Roma arasında oldu və nəticəsində Albaniya məğlub olur, Roma qoşunları qalib gəlir. Aha, indi variantlara baxaq. Roma qoşunları, elə cavab A variantı. Roma qoşunları Albanlara qalib gəldi. Bunu bildik, yəni çətin deyildi. Sonra neçənci suala baxdıq biz 11. Hə, indi 12-yə baxırıq. 12-də deyir ki, biraz böyüdüm. 12-də deyir ki, rayon mərkəzinin 1993 ermənilər tərəfindən işğal olma. Bura haradır? Hə, tapaq görə bura haradır? Bura uyğun gəlir. Görək hara uyğun gəlir, baxaq. İndi variantlara baxaq. Bura yəqin ki, Xocalıdır. Amma indi baxaq görək, düzmü tapmışıq. Deməli, baxın, bu xəritəni bərabər gəlin öyrənək. Bax, bu ərazi, bir dəqiqə bura nöqtə qoyuram. Bura olacaq Kəlbəcər. Ərazilər bir-bir yazaq. Sonra bu aşağısı Laçın. Sonra Laçın, Kəlbəcər tapdıq, Laçın tapdıq. Hə, Laçın aşağı hissəsi, bura olacaq Qubadlı. Sonra bura olacaq Zəngilan. Hansı ki, oktyabr 29 işğal olundu. Zəngilanın yuxarısı olacaq Cəbrayıl. Qısa yazıram. Bura olacaq Füzuli. Füzulinin yuxarı hissəsi olacaq Beyləqan, Y hərfi, Beyləqan. Aha, sonra Beyləqanın yuxarısı, bura olacaq Ağcabədi. Balaca yazım ki, yer olsun. Sonra Ağcabədinin də sol tərəfi, bura olacaq Ağdam. Sonra Ağdamın da aşağısı olacaq Xocalı. Deməli ki, düz tapmışıq. Bura Xocalıdır. Xocalı. Aha, sonra Xocalının da biraz aşağısı, biraz aşağısı deyəndə bu burada, hə. Bura olacaq Şuşa. Sonra Şuşa, bu hissədə, bu görüm gəl nətər yazım ki, burada görə biləsiniz Xocavənd. Yaxşı, bu qədərdir, yəni. Bizdən də Xocalını istəyir. İndi baxaq görək variantlarda nə deyir. Variantlarda görək nə deyir. Bir dəqiqə neçənci suala baxırdıq 12-yə. Rayon mərkəzi 1993-cü ildə ermənilər tərəfindən işğal olundu. Bu səhvdir. Sonra Xocalı 92-dədir. Aprel döyüşləri nəticəsində bəzi kəndlər azad olundu. Antiterror əməliyyatları nəticəsində azad olundu. Horadiz əməliyyatı nəticəsində Vətən müharibəsi dövründə tamamilə azad olundu. Nə ola bilər sizcə burada cavab? Cavab C variantı. Antiterror əməliyyatı nəticəsində azad olunmasıdır. Bu rayonları da əzbər öyrənin. Çünki suala düşür. Sonra keçək digər testə. Baxaq. Testdə deyilir ki, 14-cü testdə Rusiyanın Şimali Azərbaycanda köçürmə siyasəti ilə bağlı düzgün fikri tapın. Baxaq. Rus ailələrinin köçürülməsi yalnız iqlimə uyğunlaşmış hərbiçilər hesabına aparıldı. Yox, hərbiçiləri köçürmək istəyiblər, amma köçürə bilmirlər. Çünki iqlimə onlar yad idi. Bu səhvdir. Sonra Alman koloniyalarının salınması bölgədə Avropa ipəkçilik mədəniyyətinin yayılmasına təsir etdi. Sonra xristiyan əhalisinin sərhəd ərazilərinə yerləşdirilməsi bu ferzona yaratmaq xidmət edirdi. Sonra ermənilərə verilən vergi güzəştləri onların yerli əhaliyə inteqrasiyasını təmin etdi. Düzdür, onlara müəyyən güzəştlər verilirdi. Amma orada demir ki, yerli əhaliyə inteqrasiyası təmin olundu. Hətta kitabda yazır ki, Qacarlardan alınan deyir, təzminat bunlara verilirdi. Yəni bu cümlə səhvdir. Sonra yerli müsəlman türk əhalisi Rusiyanın mərkəzi quberniyalarına köçürüldü. Yox, bu da olmaz. Sualın cavabı burada C variantıdır və kitabda da qeyd olunur ki, Rusiyanın əsas məqsədi bufer zona yaratmaq, yəni şərq ölkələri ilə əlaqələri kəsmək idi. Bu düzdür. Sonra keçək 15-ci suala. 15-ci sualda deyilir ki, deyəsən hansısa sualı itirdim, birini izah eləmədim, baxarım. 15-ci sualda deyilir ki, qədim Çində Xan sülaləsinin hakimiyyət dövrünə aid deyil. Baxaq. Qırmızı qaşlılar və Xan sülaləsi, onu da qeyd edeyim ki, eramızdan əvvəl 3-cü əsr və bizim dövrün 3-cü əsrini əhatə edir. Qırmızı qaşlılar üsyanı bəli aiddir. Pinçin
şəhəri yaxınında döyüşün baş verməsi bu neçənci ildədir? Eramızdan əvvəl 200, bu da aiddir. Çinin dünya ticarət yollarına qoşulması bu eramızdan əvvəl 2-ci əsr böyük İpək yolu aiddir. Onlara qarşı mübarizə həmişə olub, Sində də olub, Xanda da olub, həmişə olub. Cavab burada D variantıdır. Vahid ölçü səki pul sistemi Sin sülaləsi Sin Şuandin dövrünə aiddir. Keçək 16-ya. 16-da deyilir ki, 16-da deyilir ki, Səfəvi şahı hökmdarı Şah 1-ci İsmail və 1-ci Təhmasibin hakimiyyətinə dövrünə aid oxşar cəhət. Ağqoyunluq dövləti ilə diplomatik əlaqələrin saxlanması. Xeyr, İsmail düzdür, Ağqoyunlularla mübarizə aparıb. Məsələn, Alma bulağı döyüşü, sonra Şərur döyüşü. Düzdür, Şərurda şah deyil, amma Alma bulağda şahdır. Yəni diplomatik əlaqə yoxdur, bu səhvdir. Səfəvilər dövlətin paytaxtının köçürülməsi Təhmasibdədir, Təbrizdən köçürür Qəzvinə, İsmaildə yoxdur. Osmanlı sülh müqaviləsi İsmail Osmanlıla müharibə aparıb, amma sülh müqaviləsi İsmaildə yoxdur. Sonra Dərbəndilər sülaləsinin hakimiyyətinə son qoyulması bu Təhmasibdədir. Yəni Şirvanşahlara son qoyur. Sonuncu Şirvanşah hökmdarı Şahruğu da öldürəcək və xəzinə ələ keçirəcək. Sualın cavabı olacaq burada Y variantı, paytaxtın Osmanlılar tərəfindən tutulması. Bu düzdür. Keçək digərinə. Yəni suallar necədir? Yəni komment bölməsinə yazın. Mənə elə gəlir ki, suallar çətin deyil. Yəni yazmaq olar. Yaxşı, 17-ci sualda deyilir ki, mis daş dövrü, eneolit dövrünə aid olanları tapın. Saxsı qabları bişirmək üçün kürələr və onu da qeyd edeyim ki, bu sual təzə nəşrə əsasəndir. Məsələn, saxsı qabları bişirmək üçün kürələr. Bəli, bu eneolitdədir. Əhali deyir, əkinçiliklə məşğul olmağa başlaması, və orada başlama sözü işləri körlüyür. İbtidai əkinçilik, ibtidai maldarlıq düzdür, mezolitdədir. Amma burada başlaması deyir. Yəni bu iki səhvdir. İkini variantlardan çıxırıq. Sonra istehsal təsərrüfatı mövcud olması. Bəli, bu düzdür. İstehsal təsərrüfatı mövcud idi. Və 4-də yazıb ki, süni suvarmanın yaradılması. Süni suvarma bu da səhvdir. Bu da erkən Tunç dövründədir. Deməli, 4-də də çıxdıq variantdan. Sualımızın cavabı 17-də oldu. A variantı. Keçirik 18-ə. 18-də deyilir ki, 19-cu əsrin ikinci yarısı Şimali Azərbaycanda mis və neft sənayesinə aid oxşar cəhət. Baxaq. Deyir ki, milli kapitalın həlledici rola malik olması neftdə düzdür, milli kapital var idi, amma əsas həlledici rol deyildi. Bu səhvdir. Sonra xarici kapitalın üstünlük təşkil etməsi, bəli, misdə məsələn Almanlar idi, neftdə də məsələn Ruslardır, sonra gələcək İsveç, Nobel qardaşları, nə bilim İngilislər, Fransızlar. Yəni bu elə B variantı düzdür. İlk manufakturalar fəaliyyət göstərməsi bu birinci yarısıdır, həm də ki Şəkidədir. Ruslar açmışdı. Alman kapitalının üstünlük təşkil etməsi bu misdədir. İnsarların fəaliyyətinə son qoyulması yox. Cavab B variantı. Keçirik 19-a. 19, baxaq. Bir dəqiqə. 19-da deyir ki, Hindistanın şimal və şimal-qərbinə Qəznəv dövlətinə birləşir. Yəni bu bilir ki, Mahmud Qəznəvinin dövrüdür. Və nəticəsində deyir ki, Abbasi xəlifəsi tərəfindən Mahmud Sultan titulu aldı. Bəli, Hindistana uğurlu yürüşlərinə görə bir düzdür, səhv deyil. Sonra 11-ci əsrin birinci yarısında dini pərakəndəlik yarandı. Yazıb nəticəsində ki, Qaraxanlılar 2 hissəyə parçalandı. Düzdür, Qaraxanlılar 1042-də 2 hissəyə parçalanır şərqə qərb, amma biz orada demirik ki, dini pərakəndəlik. Deməli 2 səhvdir, 2-ni çıxdıq. Bir hələ ki düzdür. Amma baxaq. Sonra 3-də deyir ki, Talas döyüşü, yəni 751. Talas döyüşündə bilirik ki, indi baxaq variantlara görə nə deyir burada? Çinin Ərəb xilafət tərəfindən məğlub olması ərəblər və Çinlər arasındadır. Bəli, bu düzdür. Nəticəsində Çin məğlub olur, ərəblər qalib gəlir. Və nəticəsində yazıb ki, Uyğurların Çinin daxili işlərinə müdaxilə etməyinə şərait. Yəni, bəli, bu da düzdür. Burada da səhv yoxdur. 1, 3-də, amma 4-də də baxaq. Satuq Buğra xanın deyir, İslamı qəbul etməsi. Nəticəsinə yazıb ki, Qaraxanlı dövlətində feodal dağınıqlığı, daxil çəkişmələr oldu. Bu da səhvdir. Sualın cavabı 1 və 3. C variantı. Keçək. 20-ci sual. 20-ci sual da çox asan sualdır. 1924 Türkiyə və 1995 Azərbaycan. Bu olacaq konstitusiyanın qəbul olunması. Onu da qeyd edeyim. Türkiyədə konstitusiya 1924, sonra 1961-dədir. Bizdə də ki, təbii ki, 95-ci ildədir. Bunu bildik.
Sonra biz Konstitusiya Məhkəməsi bu Türkiyədə olacaq 61-ci Konstitusiyasında, bizdə də olacaq 98-də. Belə, yəni sualın cavabını tapdıq. Sonra keçirik 21-ə. 21 də yəni çətin sual deyil. Təbii ki, oxuyan üçün çətin deyil də. Mən də burada hamısını yalandan deyim, çətin deyil. Elə də olmaz. Yaxşı, 21-ə baxaq. 21-də deyir ki, İngiltərə 1649-cu ildə baş vermiş hadisələrini tapın. Hə, İngiltərədə Respublika elan olması, bəli, bu ola bilər. Respublika elan olunur, yəni kral hakimiyyəti devrilir. Hüquqlar haqqında bil, sonra kral hakimiyyəti, hə, bəli, dedim ki, Respublika əgər ləğv olursa, deməli kral hakimiyyəti bitib. Düzdür? Və kralında palatası Lordlar palatası. Təbii ki, kral hakimiyyəti bitibsə, deməli Lordlar palatası da ləğv olacaq. 1, 3, 5 sualın cavabı Devani. D sayılır bu ABC-si yoxdur. Keçək indi 22-yə. 22-də deyir ki, 20-ci əsrin İlk 10 illiyində Şimali Azərbaycanda milli hərəkatın əsas aparıcı qüvvəsi. Bu da asan sualdır. Kim ola bilər? Milli burjuaziya və ziyalılar. Sonra keçək digər testdə. Hələ ki 22-sini yazmışıq. 23-cü sualda deyilir ki, diqqətli olaq. Bu biraz çaşdıra bilər sizi. Rusiya Qacarlar, daha doğrusu müharibəsinə aid uyğunluq gözlənib. Burada diqqətli olun. Demir ki, birinci, ikinci Rus Qacar. Ümumiyyətlə deyir. Baxın, 1804, 1813 və 1826, 1828-də necə bu? 8. Birinci Gülüstan, ikinci Türkmənçay ilə bitdi. Bizdə ümumiyyətlə Rus Qacar müharibəsi deyir. Y variantına baxın, Gümrü. Gümrü 1807-dədir. Rus Osmanlıdır. Bu səhvdir. Sonra Gəncənin işğal edilməsi bu Rus Qacardan əvvəldir, 1804-dür. Burada mı yazıb yerli bəylərdən ibarət müvəqqəti şura. Yəni bilək ki, Gəncənin işğalı Rus Qacar deyil. Sonra Buxarest müqaviləsi 1812-dir. Amma Rus Qacar deyil də, Rus Osmanlıdır, getdi. Sonra Bakı və Quba ərazisində deyir, Dərbətdə iləşən nəsə, Müsəlman əyalət rəisliyi. Onu da bilək ki, bu səhvdir, bu komendant dairəsi dövründədir. Və Müsəlman əyalət rəisliyinə Bakıdır, Qubada daxil deyildi. Bakı, Quba bu hərbi dairə rəisliyinə daxil idi. Bu da səhvdir. Sualın cavabı A-dır. Rus qoşunları tərəfindən İrəvan işğal olunur. Düzdür. Birinci Rus Qacarda İrəvan tutulmur. Məsələn, 1804, 1808-də yürüş elə tuta bilmirlər. Amma ikinci Rus Qacar təbii ki, İrəvan tutulur da. 27-ci ildə İrəvan tutuldu. Bu düzdür. Keçək Yunanistanla bağlı bir suala. Görə nə deyir burada? Burada cavabı tapıldı, hə, A variantı. Keçək 24-də. 24-də deyir ki, Yunanistan mədəniyyətinə aid olan xüsusiyyəti tapın. Baxaq. Görün nədir? Tarix elminin əsası qoyuldu, bəli. Bu Herodotda 5-ci əsr. Sonra Esxilin iç piyesi müəllifi olması, sonra Yunan elminin iç mərkəzi Afin olması. Biz buradan səhvi nəyi bildik? Yunan elminin iç mərkəzi. Burada deyir, Afin olması. Sonra deyir, eramızdan əvvəl 1-ci əsr və eranın 1-ci əsri poeziyanın qızıl dövrü. Burada biz səhvi nəyi tapırıq? 4-dür. Bu Romaya aid. 4 variantımızda getdi. 4 getdi. 2 variant qaldı. Sonra baxırıq nəyə? Yunan elminin iç mərkəzi Miletdir. Milet İoniyadır. Sonra 5-ci əsrdən Afinadır. Bax 3 də getdi variantımızdan. Sualın cavabı 1 və 2. Esxil iç piyesi müəllifi hesab olunur. 1 və 2. 24 də yazdıq. Bu getdi. Sonra bu 25. Bunu yazmadıq. Hə, bu 24-ü yazdıq. Sonra keçək nədir? Bu 25. 25-in nədir burada? 25-də Frank və Bizanslarla bağlı bir sualdır. Sualda deyir ki, Frank, Bizans bunların oxşarı. Baxaq. Şimali Afrikadakı Vandal krallığını işğal elədi. Sizcə Şimali Afrikada, və diqqətli olun, Şimali Afrikada Vandal krallığını özünə tabe eləyən kimdir? Bizansdır. Bu düzdür. Bunu tapdıq. Sonra Poitiers döyüşündə, yəni 732-də Əməvi qoşunlarını məğlub etdi Franklar. Karl Martelin dövrüdür. 1-ə B-dir. Sonra Roma imperiyasının parçalanması nəticəsində yaranmışdı. Bizans 395, 2-yə AC tapdıq hələ ki. Ərəblərə qarşı mübarizə Bizansda da var, Franklarda da var. Bu ortaqdır. Sonra erkən orta əsrlər, yəni erkən orta əsrlərdə 3-11-dədir. Deyir, mövcud olması. Franklar, bəli, düşür. Sonra Bizans da bəli düşür. Deməli, bu da ortaqdır. Sualımızın cavabı nə olacaq burada? 1-ə B, 2-yə AC, hə, B variantı. Bu da asandır, yazmaq olar.
Keçək digər suala. Sonra görə nə qədər sualdır burada? 50 dənə sual idi. Tamam. Harda qaldıq? Baxaq variantlara. Aha, 26-ya baxırıq. 26-da deyir ki, hansının yerini dəyişə xronoloji ardıcıllıq olar. Alanların Albaniyaya yürüşün başlaması bu 72, 74-də şimaldan gəliblər, işğalçı məqsədlə gəliblər. Massagetlərin, yəni Tomrisin 2-ci Çirin qoşunlarına qalib gəlməsi bu olacaq eramızdan əvvəl 530. Çiri öldürəcəklər orada. Makedoniyaya qarşı baş vermiş üsyanın Atropat tərəfindən yatırılması bu Barek üsyanı eramızdan əvvəl 327. Sonra Padşahlar şəhərinin Aşurbanipal tərəfindən tutulması, Padşahlar şəhəri İzurtudur, Aşurbanipal da yürüş edir 650-də. Sizcə biz hansı rəqəminin yerini dəyişək ki, bizə ardıcıllıq düz olsun? Eramızdan əvvəl də var, bizim dövrdə var. Ona görə olanda eramızdan əvvəl ən böyük rəqəm hansıdır? 650. Onu ən birinci, yəni birin yerinə gətiririk. Bir də ki, bizim dövrdür deyə ən aşağı gələcək. Deməli, 1 və 4-dür burada. Keçək digər testə 27-yə. 27-nin burada variantları yoxdur. Amma ABC-sini belə oxuyacağım, yəni özünüz diqqətli olun. Deyir ki, burada 27-ci sual feodal dövlətlərlə bağlı bir sualdır. Eyler-Venn diaqramına əsasən uyğunluğu müəyyən edin. 10-cu əsrin ilk rübündə Şərqi Gürcüstanı asılı hala saldı. Bu kim ola bilərsə Yusif yoxsa Mərzban bin Məhəmməd. Yusif bəli birinci rübünə düşür və Şərqi Gürcüstanı tutub. Bu bildik, bu düzdür. Düzdür, Şərqi Gürcüstanı Mərzban bin Məhəmməd tabe eləyib, amma o birinci rüb deyil də. Birinci rüb 25-ə qədərdir. 1-ə olacaq A. Rəvadilərlə mübarizədə Ərdəbilin itirməsi bu Salarlərin sonuncu nümayəndəsi İbrahimdir. İbrahimin adı yoxdur burada. A-B-ni tapdıq. Vergi işini nizamlamaq üçün qanunnamə bu olacaq Yusif tapdıq. Bərdədə Slavyanlara qarşı mübarizə olacaq 944. Bu kişi Mərzban ibn Məhəmməd. Azərbaycanı vahid halda birləşməsi hər ikisi. Birinci Yusif, sonra bu Mərzban ibn Məhəmməd. 1-ə A, C. 2-yə D, 3-ə də nə oldu burada? 3-ə nə dedim mən? 3-ə də Y. Tapdıq. Sonra keçək digərinə. 27. Aha, sonra keçək. Bir dəqiqə düzmü tapdım, bir dəqiqə. Biri deməli A, 2-yə də C düzdür. B heç birinə aid deyil. C-ni tapdıq. Sonra D, Slavyanlar bunu da tapdıq. Bəli, cavab düzdür. Keçək, bu zaman oxu, diqqətli olun. Bunu demək olar, bəzən səhv yazılır. Yaza bilmirlər daha doğrusu. İslam dini yaranması 610. Bağdadın əsasını qoyması 762. Bədir döyüşündə müsəlmanların qalib gəlməsi 624. Ərəb qoşunları tərəfindən Fələstin, Suriyyə, Misirin tutulması bu xəlifələr dövrü. Belə deyək 632. İndi baxın, 1-ə 610-dur. 2-yə 762-dir. 3-ə 624 və nəhayət 4-ə 632. Rəqəmlər və illər yazılıb. İndi biz bu ABC-ni qurmalıyıq. Burada ən kiçik rəqəm hansıdır sizcə? Baxın görək, 610. Düzdür? Ən kiçik rəqəmə biz A yazırıq. A. Bu tapdıq. Sonra hansıdır kiçik rəqəm? 624. Deməli, bura olacaq B. Sonra 3-cü kiçik rəqəm olacaq C variantı və 2-də də olacaq D. Görək, varmı belə bir cavab? 1-ə A. Y variantıdır. Burada düşməyib, amma Y variantıdır. 1-ə A, 2-yə D, 3-ə B, 4-ə də C. 100 yox, milyon faiz belədir. Y burada yazıq, bura Y variantıdır. Düzəldi. 1-ə A, 2-yə D, 3-ə B, 4-ə də C. Daşsın xətrimizə yazdım. Yaxşı, 29-a keçək. 28-i baxdıq. 29-a keçək. Səfəvi hökmdarı Şah 2-ci Təhmasibin hakimiyyəti dövründə. Baxaq. Stepan Razinin yürüşləri. Bu Stepan Razin Süleymanın dövrüdür. 60-cı illər bu getdi. Rusiya ilə Gəncə müqaviləsi bu Gəncə 35-dədir. Təhmasib amma 22, 32-yə qədərdir. Bunu da görməyib. Rusiyanın Şimali Qafqazda nə bilim strateji məntəqələrin
Cümlələr yoruldum, oxuya bilmirəm. Rusiyanın Şimali Qafqazın strateji məntəqələrində möhkəmlənməyini qarşı alması. Bu Rusiyanın sərhəd toqquşmasıdır. Bu 2-ci Abbasdır, bu da getdi. Sonra Osmanlı dövlətinə qarşı Qərbi Avropa dövlətləri ittifaq bağlaması. Xeyr, təmasibdə yoxdur. Sualın cavabı İrəvan və Həmədan yaxınlığında Osmanlıların məğlub olması. Bəli, bax sualın cavabı budur. Sonradan da Səfəvilər yenidən bu İrəvan, Həmədanı itirəcək. Sonra keçirik, yəni sualın cavabını tapdıq da, tapdıq. Sonra keçirik 30-a. 30 da asan sualdır. 30-da Böyük Səlcuq dövlətinə aid sualdır və Səlcuqların 11-ci əsrin 70-ci illər. Yəqin ki, burada Malazgirt olacaq, baxaq. Sonra Y-yə baxaq. Y-də deyir Şirvanşahlar Asala salması, bu 1066-dadır. Sərkərdə Qaratəkini göndərirlər, asılığa salır. 1-ci Fəribürs. Və əlindən də şah titulu alınır, müqavimət göstərib deyə. Bu olmaz. Paytaxtın Rey şəhərinə köçürülməsi. 1-ci Nişapur, sonra 40-cı illərdə, 43-də Nişapurda Reyə. Sonra Azərbaycan ərazisinə yerləşən dövlətlərin Asala salınması, bu 1054-dür, Rəvadi Şəddadi. Sultan Səncərin Bizansla sülh bağlaması. Sultan Səncər 1118-1157-dədir. Bu da olmaz. Bizansın məğlub olması, bəli. Malazgirt döyüşü, burada Turan taktikasından istifadə olundu və bundan sonra Səlcuqlar ön Asiyada əsas gücü olur. Tapdıq. Sonra yorulduq biraz deyəsəm. 31-ə baxaq. 31-də Qızıl Orda dövlətinə aid sualdır. Baxaq. Qızıl Ordanın 15-ci əsr tarixinə aiddir. Baxaq. Müstəqil dövlətinə son qoyulması, bu 16-cı əsr deməli, bunu götürə bilərik. Sonra ərazisində müstəqil türk dövlətlərinin yaranması, bu 15-ci əsr, bəli, Kazandır, nə bilim, Noqay ordasıdır, Sibirdir və s. Moskva knyazlığının asıllığına çıxması, bu olacaq 1470, bu da 15-ci əsrdir, hələ ki bunlar çıxdıq. Ağqoyunlarla diplomatik əlaqənin qurulması, bəli, bu da uzun əsərin dövrüdür, qurulub. Nə oldu burada? Yalnız bir tapdıq sualın cavabında. Bunu tapdıq. Keçək digər testə. Az qalıb, biraz da səbirli olun. İmtihana da belə düşsə, yəni əmin olun ki, yəni yaxşı yaza bilərsiniz. Amma indi adam bilmir də, belə düşəcək, yoxsa yox. İndi baxaq, 32-ci sualda deyilir ki, Səfəvi və Osmanlı dövlətləri arasında imzalanmış Kirmanşah sülh müqaviləsinə aiddir. Və Kirmanşah da 1732-dədir. Səfəvi Osmanlı yazılıb. İndi baxaq, burada deyir ki, Y variantına baxaq. Son 10 ildə işğal olmuş Səfəvi torpaqları çıxarılmalıdır. Bu Bağdadda olmaz. Kür çayındır, Osmanlı və Səfəvi arasında sərhəd olmaz. Burada Araz çayıdır, sərhəd səhvdir. Sonra C-yə baxaq. Araz çayının şimaldakı Azərbaycan torpaqlarının Osmanlı hakimiyyətinin saxlanması. Bu ola bilər sualın cavabı. Və elə budur, bəli cavab. Və Araz çayı orada göstərilir ki, sərhəd olmalıdır iki dövlət arasında. Bu cavab elə burada budur. Sonra keçək 33-cü suala. 33-də deyir ki, xronoloji ardıcılığı tapın. İrəvanda müəllimlər seminariyasının açılması 1881-də. Əkinci qəzeti 1875-də. Qəza məktəblərinin 6 illik pullu şəhər məktəbi 1872-də. Bakıda gimnaziya tipli ilk rus dilli orta məktəb 1865-dədir. İndi ardıcılığı da özünüz qurun. Burada nə olacaq? Deməli, kiçikdən başlayır 4. Sonra 3, 2, 1. D variantı. Bir dəqiqə sildim. Keçək digər testə. Bu testin ardı harada? Görürsən. Burada elə 34. Diqqətli olun. 34-də deyir ki, xəritədə işarələnmiş Azərbaycan xanlığının, yəni bu göylə olan 18-ci əsrin 50-ci illər tarixinə aiddir. Bura İrəvandır. İndi baxaq görə İrəvanda nə olub? Yəqin ki, sualın cavabı saray çevrilişinin olmadı. İndi baxaq görək də, bilmirəm axı. Quba xanlığı ilə dostluq əlaqələrin olması yox. Deməli, A variantı getdi. Hökümdarın yanında ali qanunverici orqan olması yox. Bəli, dediyim bayaq cavab 1755-ci ildə Həsənəli xan Qacar saray çevrilişi eləyir və nəticəsində əfşarların yerinə Qacarlar gəlir hakimiyyətə. Cavab C variantı. Sonra keçək Azərbaycan müəllimlərinin birinci qurultayı 1906-cı ildə oldu. Və burada nə göstərilir? Aid olmayan tapın, diqqətli olun. Aid olmayan istəyir.
Aid olmayan nədir? Baxaq görək, Y-yə baxaq. Müəllimlərin vəziyyətin yaxşılaşması, bəli, bu var. Azərbaycan dil türkçəsinin, yəni Azərbaycan icbari olma məcburi var. Məktəb şəbəkəsi genişləndirilsin var. Qadın təhsilinin inkişafı var. Bax, diqqətli olun, burada A variantı aid deyil. Bax, məsələn, A ilə cavab C bir-birinə uyğun gəlir. Deyir, məktəb şəbəkəsinin genişləndirilməsi. Bəli, bu var. Amma demir ki, orada ali məktəb şəbəkəsinin genişləndirilməsi. Sadəcə olaraq məktəb şəbəkəsinin genişlənməsi. Orada odur. Sonra keçirik digər testə. Digər test, bunlar da harada görürsən? 36'ın bu variantları hardadır görürsən, maraqlıdır. Hə, 36 buradadır da. 1, 2, 3 dənə yerdə yazılıb 36. Hardan baxaq biz? Hələ oradan baxaq. Yaxşı, baxaq. Deyir, Azərbaycan SSR-də 1920-ci illərdə mədəniyyətin müxtəlif sahələrində sosialist ideyalarını təbliğ etmək üçün, nə bilim, səmərəli vasitə kimi baxılırdı. Yorulmuşam, səhv oxudum yenə də. Azərbaycan SSR-də 1920-ci illərdə mədəniyyətin müxtəlif sahələrinə sosialist ideyalarını təbliğ etmək üçün səmərəli vasitə kimi baxırdılar. Aha, indi aydın oldu. Buna görə də bu istiqamətdə müxtəlif tədbirlər görüldü. Aşağıdakılardan hansılar həmin dövrdə dövlətin təbliğat imkanlarını xeyli artırmışdı. İndi baxaq görək nədir və 20-ci illərə diqqətlə baxırıq. Abi, diqqətli. Burada 2-də yazılıb ki, Təcəddüd qəzeti. Bu, Cənubi Azərbaycanda. Ona görə 2-ni variantlardan silirik. 2 variant getdi. Sonra nə deyir burada? Azərbaycan İç Mətbuat Orqanları nəşrə başlaması. Sonra dövlət kino. Aha, biz buradan bildik ki, kinodur. Sonra radio stansiyadır. Bu 20-ci illərdir. 3-4 varmı? Bəli, var. İlk Milli Teatrda Həsən bəy Zardabin, Nəcəf bəy Vəzirovun adı ilə bağlıdır. Bunlar. Bu əsər tamaşaya qoyulur. Sərgüzəşt Vəzir Xani Lənkəran əsəri. Deməli, sualın cavabı 3 və 4-dür. Aha, sonra keçirik nəyə? Bu tapdıqda 3-4. Hə, keçək bura. 37-ci sual. 37-ci sualda deyilir ki, 13-14-cü əsr memarlıq abidələrini tapın. Ağsu çayı sahilində Buğurt qalası, Naxçıvanda Möminə xatın, Təbrizdə Əlişah məscidi və Şeyx Cüneyd məqbərəsi, Bərdə türbəsi. Demək olar, mədəniyyəti də çox öyrənə bilmir və xüsusilə də bu abidələr tapa bilmir. Burada ipucu nədir? Naxçıvanda Möminə xatın. Naxçıvanda Möminə xatın 12-ci əsrdir. Deməli, 2-ni çıxdıq, variantlarına 2 çıxdıq. Sonra Şeyx Cüneyd məqbərəsi bu 16-cı əsrdir, 4-ü də çıxdıq. Sualın cavabı çıxdı. 37-də D variantı. 4-ü çıxdım deyil. 38-də baxaq nə deyir burada. 38-də deyir ki, bir dəqiqə siz dincəlin, mən biraz su içim. 38-ə baxın. 38-də deyir ki, Osmanlı dövlətində Lalə dövrünə aiddir. Variantların hamısına bir-bir baxaq. Məsələn, deyir ki, dünyada hərb tarixində ilk dəfə qumbaraçılar ocağının yaranması və diqqətlə qulaq asın. Sonra Rusiya imperiyası ilə müqavilə imzalanması, sonra Prut yürüşü zamanı Rus qoşunlarının Osmanlı ordusu tərəfindən məğlub olunması. İndi hamısını oxuyaq. Sonra Nadir Şah Əfşarla sülh müqaviləsinin imzalanması və Səfəvi dövləti ilə Bağdad müqaviləsinin imzalanması. İndi hamısına bir-bir baxaq, görək nə olacaq. Variantdır. Lalə dövrü kimin dövründədir? Bir onu yazaq. 1703 və 1730-cu ildə hakimiyyətdə kim idi? Hakimiyyətdə 3-cü Əhməd. Bunun dövrü Lalə dövrü adlanır. Amma Lalə dövrü özü 1718-1730-cu illərdir. Bunu da bildik. Sonra bu illərini bildik. Sonra burada A, B, C, D. D variantına baxaq. Nadir Şah Əfşarla sülh müqaviləsi imzalayan bu, yəni 3-cü Əhmədə aid deyil. Bu, ondan sonra hakimiyyətə gələn 1-ci Mahmuddur. Deməli, bu variantını çıxdıq. Sonra Bağdad sülhünün imzalanması, bu da, nədir kişinin adı? 3-cü Əhmədə aid deyil. Bunu da çıxdıq. Prut, indi C-yə baxırıq, 38-də C-yə baxırıq. Prut yürüşü zamanı Rus qoşunların Osmanlı ordusu tərəfindən məğlub olması
Sonra Rusiya imperiyası ilə müqavilə imzalanması və dünyada deyir ilk dəfə qumbaraçılar ocağının yaranması. Qumbaraçılar ocağını biz kimdə keçmişdik? Qumbaraçılar ocağını biz Mahmudda keçmişdik. 1-ci Mahmudda. Deməli bu variant da səhvdir. Bizə Osmanlı dövlətinə lalə dövrü. Bizə olacaq variantımız nə? Osmanlı ilə müqavilənin imzalaması. Bu 1711 Prut sülhünü nəzərdə tutur. Deməli bunu sualın cavabı ilə burada oldu. B variantı. Rusiya imperiyası Rusiya bir dəqiqə yox, səhv dedik. Rusiya imperiyası ilə müqavilə. Rusiya imperiya olur 1721-də. Amma burada bu da Rusiya imperiyası müqavilə 1711-dir. Bu olmaz, yox, səhv dedik bu. Bağışlayın. Bu olmaz. Cavab burada C variantına baxaq. Prut yürüşü zamanı Rus qoşunlarının bəli 100% cavab burada budur. C variantı. Axı mən bura diqqət yetirmədim. Rusiya imperiya elan olunub 1721-də. Düzdür? 1721-də Niştatla. Rusiya imperiyası ilə müqavilədə 1711 var. Prut sülhü, amma Rusiyanın imperiyası deyil. Cavab burada C variantıdır. Keçirik 39-cu suala. Sonra 38-i tapdıq. Sonra keçirik. Bir dəqiqə. Osmanlı ordusu tərəfindən məğlub. Bəli, orada oldu cavab. 39-a keçirik. 39-da deyir ki, 20-ci əsrin əvvəlləri Çin və Qacarlar dövlətinə aid oxşar cəhəti tapın. Baxaq variantlara. Konstitusiyal monarxiyanın bərpa olunması, sonra Birinci Dünya müharibəsində ərazisinin Rus qoşunları tərəfindən işğal olunması, Rusiya dövlətinin müstəmləkəsi olması, sonra inqilab nəticəsində monarxiyanın devrilməsi və konstitusiyanın qəbul olunması. Burada nə ola bilər cavab? Baxaq hamısına bir-bir. Sualın cavabı olacaq konstitusiyanın qəbul olunması. Çində bilirik ki, Çin inqilabı baş verir. Birincisi inqilabı o zaman Çində monarxiya devrilir və respublika elan olunur. Çinin müvəqqəti konstitusiyası qəbul olunur. Həmçində Qacarlarda məşrutə hərəkatında da konstitusiya qəbul olunur. Sualın cavabı oldu 39-da Y variantı. Keçirik 40-cı suala. Almaniyada reformasiya dövründə Almaniyada baş vermiş kəndli müharibəsinə aid deyil. Thomas Münsəyə rəhbərlik olmuşdu, bəli. 16-cı əsrin ilk ürbündə olmuşdu, bəli, 24. Sonra məğlubiyyətdən sonra feodal qaydalar daha da sərtləşdi, bəli, bu düzdür. Şəxsən azad olanlar da təhkimli kimi qeydə alınır, bəli, düzdür. Cavab burada C variantıdır. Feodal qaydaların deyir, kapitalist münasibətlər əvəz olunmaz. Xeyr, bu qaydalar daha da sərtləşdirilir. Sualın cavabı odur. Sonra 41-ci suala baxaq. 41-də deyir ki, 1856-cı il Paris müqaviləsinin şərtlərinə aid deyil. Bu Krım müharibəsi bitməsini demək istəyir. Qaradənizdə heç bir dövlət hərbi donanma saxlamamalı idi. Bizə aid olmayan, aid olmayan istəyir. Bəli, bu düzdür. Sonra Osmanlı dövləti ərazi bütövlüyü Avropa dövlətləri tərəfindən zəmanət verildi, düzdür. Tərəflər işğal etdiyi torpaqları geri qaytarmalıdır, bəli, düzdür. Bosfor və Dardanel boğazları sülh dövründə də xarici hərbi gəmilərə bağlı, düzdür. Sualın cavabı B variantı. Bolqarıstanın Osmanlıdan asılı hala keçməsi, knyazlığı çevirməsi bu Berlin Konqresinin qərarına əsasəndir. Burada cavab B-dir. Sonra baxaq neyəm? 42-yə baxırıq. 42 qaldı. 42-yə baxırıq. 42-nin də variantları yoxdur. A-B-si var. Yəqin ki, görək cavab hansındadır. 2023-cü il sentyabrın həyata keçirilmiş antiterror əməliyyatı nəticəsində yadımıza salırıq. Azərbaycan Respublikası Qarabağ İqtisadi rayonu üzərində öz suverenlik hüquqlarını tamamilə bərpa etdi. Sonra bölgə qanunsuz terrorçu qruplaşmalardan təmizləndi. Deyir, bəhs olunan antiterror əməliyyatının Azərbaycanın əvvəlki qələbələrinə fərqli cəhəti nədir? İndi baxaq. Yalnız A-B-yə baxacağım, çünki digər variantlar burada görünmür. Baxaq. A-da yazıb ki, əməliyyat ilk dəfə olaraq yalnız xarici müşahidəçilərin iştirakı ilə aparılırdı. Yox. Sonra işğalçı və bir dəqiqə antiterror əməliyyatının əvvəlki qələbələrdən fərqi. Tamam. İşğalçı və qondarma rejim fəaliyyətini dayandırdı. Bəli, elə sualın cavabı budur. Düzdür, o bir variantlara baxsaq yaxşı olardı, amma onlar düşməyib cavabda. Sonra baxaq digər suala. 44-də. 44-də deyir ki, soyurqal və tiyul torpaq, az qalıb bitiririk, 50 dənədir. Soyurqal və tiyul torpaq
mülkiyyətinin ümumi cəhəti. Soyurqal Ağqoyunlu Qaraqoyunlu, yəni daha doğrusu birinci Qaraqoyunlu, sonra Ağqoyunlu Tiyulda Səfəvilərdədir. Xidmətə görə verilən torpaq hərbi xidmət. Bəli, sualın cavabı C variantıdır. Sonra keçirik Manna ilə bağlı bir suala. Mannada 45. Mannada eramızdan əvvəl 8-ci əsrin 2-ci yarısı tarixinə aiddir. Hakimiyyətin irsən keçməyə başlaması, yalnız Urartu ilə dostluq əlaqələri, Ahşerinin Midiya ilə ittifaqı, Canşili sistemin ləğv olunması, Sündüz salmaslarla mübarizə. 8-ci əsrin 2-ci yarısı bu düşür İranzun dövrünə. 740-719 eramızdan əvvəl və onun dövründə də hakimiyyət irsən keçməyə başladı. Sualın cavabı variantı. Keçirik 46-cı suala. 46-ya baxaq. 46-da deyilir ki, 46 deyilir ki, Savalan döyüşü və Hilat döyüşünə aid olanları tapın. İndi baxaq. Savalan 31. Hilatda 737. 8-ci əsrin 30-cu illərində baş verdi, düzdür. Əməvi qoşunlarının Xəzərlər tərəfindən məğlub olunması, düzdür. Xəzərlər Albanlar arasında olması, yox, bu səhvdir. İndi Hilatı tapırıq. Ərəblərin Xəzərlərin hücumunun dayandırması olar. Sonra B-də Xəzərlərin Albaniya dövlətin ərazilərindən qovulub çıxarması, yox, səhvdir. Burada Albaniya deyil, Xəzər ərəbdir. Bəz qalası uğrunda döyüş, bu da Hilata aid deyil. Sualın cavabı A, B və A. C variantı. Testin əvvəlinə başlayanda səsim çox gür gəlirdi. Artıq testin axırlarına çatanda baxıram ki, enerjim tükəndi. Yox, baxaq. 47-ci sualda deyilir ki, Şirvanşahlar dövlətinin 11-ci əsrin 60-cı illəri və 14-cü əsrin 60-cı illəri tarixinə aid olan ümumi cəhət ya bir cavab, ya da ki 2 cavab.